Deməli, axırıncı səfər biz səndən Emil WhatsApp-ı işləmişdik. Düzdürmü WhatsApp-ın görünüş hissəsini? Və o da buradadır. Doğrudurmu? Bu dərsimizdə artıq biz gəlirik bunun sağ tərəfi, yəni mesajlarla bağlı olan hissəni işləyəcəyik. Əsas istiqamətimiz burada təbii ki, rəngləri təyin eləmişik, hər şey yerindədir. Amma burada bir məsələ var ki, belə deyək də, sağ tərəf WhatsApp-da necədir? Bir dənə göstərim. Buradakı kimidir, görürsən? Bax, burada mesajlaşmalarımız var bizim. Burada bizim bir dəqiqə, yan bayan qoyun bunları. Burada bizim mesajlaşmalarımız var, görürsən? Məsəl üçün tekstlərimiz var, şəkillərimiz var və s. və ilaxır. Aydındır mı? Bunları artıq düzəltmək vaxtıdır. Bir növ sağ tərəfdəki mesajlaşma hissəsini. Sağ tərəfdəki mesajlaşma hissəsi neçə hissədən ibarətdir? Deyə bilərsən, neçə hissədən ibarətdir bu sağ tərəf, Emin? Sağ tərəf 3 hissədən ibarətdir. Aha, hansı? Deməli, yuxarıdakı hissə, düzdürmü? Yuxarıdakı hissə, bəli. Bəli, bu hidr hissə. Ortadakı hissə, bir də Aha, bəli, digər hissə, mərkəzdəki hissə və yuxarıdakı bir də hissəsi aşağıdakı hissə. in aşağıdakı, Okey, bəli. başlayaq yuxarıdan aşağıya doğru getməyə. Yuxarıdan aşağıya doğru getmək üçün ilk olaraq özümüzdə elə daha doğrusu burada bunu bağlayaq. Bu animasiyalardı. Sənə də animasiyaları ələ keçməmiş. Düzdür mü? Hayır. Artıq animasiyaları keçmək vaxtıdır. Deməli neyini? Ekranı böyle iki yerə. İki. Başlayaq kodlama aparmağa. Tamam. Deməli, bir de burada WhatsApp'ın qovluğu var. Qovluğa da ataq bura. Okey. Deməli, bölürük iki yerə. Gəlirik bura. Bu arada burada mesajların düşdüyü hissə var idi. Userlərin daha doğrusu düşdüyü hissə var idi. Onu bağlayırıq. Users. Users görürsən. Users bağlayırıq. Gəlirik mesajların olduğu hissəyə. Mesajların olduğu hissədə yuxarıda nə var? Deməli, mesaj və profil. Mesajlaşmada olan profil. Aydındır mı? Yəni, bu mesajlaşmada olan profili düzəltmək üçün yazırıq. M.M profil. Və bunun içərisində nə qoyuruq? Bir dənə imej qoyuruq. Doğrudur mu? Evet. İmeci. Sonra gəlirik imeciyə. Profil şəklimizi veririk. Nöqtə slash. İmece'ye Image. profil nokta jpeg. Okey. Sonra adımın yazılması için burada ne olur? Bir tane H3 Memur. yazırıq. Aha. Adımızı yazırıq. Aliyev, Ali. Düzdü mü? Ve bunun aşağı hissesine de bu sağ taraftaki button. Düzdü mü? Bak, buradaki button hissesi koyulur. Button ve 3 nokta. Tamam. Button ve 3 nokta. Bu arada bir dakika. Button ve 3 nokta. Bunu tam edeyim. Okey. Button'ı koymak için aslında button ve 3 noktanı biz koymuştuk. Bundan qabaq. Harda? Bu bir sayfada. Hanın? Chat story dot. Baba burada. Demeli biri budur. Düzdü mü? Button. Eyni şeyi aşağıya koyuruq. Ve bu da ne olur? Source. Tamam. Deməli bu birinci deməli mesajlaşmadakı search bu deməli mesajlaşmadakı nöqtələr yuxarıdakı hissəni bitirdi artıq. Düzdürmü? Profil hissəsi bitdi. Profil hissəsi bitdikdən sonra gəlirik aşağıdakı hissəyə. Aşağıdakı hissə nöqtə mesaj nöqtə deməli belə eləyək işte, mesaj 2S-nə mesajlaşma düzdür mü bak burada və bunun aşağısında nə var chat düzdür mü daha doğrusu form yəni buradakı bak bu form tamam form mən eləyirik formu da bir dənə divin içərisinə qoyarıq div nöqtə deməli form.
Hətta belə eləyək. Form qoyaq bura birbaşa. Formun içərisində lazım olan nə isə yerləşdirərik. Deməli, formun içərisində va bir, biri budur, biri budur. Yəni iki dənə button var. Deməli, nöqtə smile oy button. Belə eləyir işte onunla. Smile. Sonra file. Düzdür mü? Sonra qarşıda bax burdakına. Bax burada ses atacağımız ise onda nə olur? Audio, düzdür mü? Və bir də nə var? Mesaj. Audio ilə bunun arasında mesajlaşma teksti var. Düzdür mü? Tekst var da, düzdür. Bax mesaj yazacağımız ise var. Burada nə yazırıq? Input. Type. Input type text. Placeholder. Ne? Mesaj. Okey. Tamam. Mesajımızı da yazdıq buradan. İndi ne edirik? Buranı bağlayırıq. Daha doğrusu buradan CSS açırıq. Və gəlirin aşağıdan birinci ilk olaraq böyüdürük ekranı. Bölürük iki yerə. Ekranı iki yerə böldükdən sonra index.html-in içərisində mesajlaşma bölməsinin nəyini tapırıq? Mesajlaşma bölməsini əslində yazmışıq. İndi yazırıq profil. m.profil. Yəni mesajın içərisindəki profil. Tamam. Mesajın içərisindəki profilin içərisindəki image. Düzdür mü? Sonra H3 düzdür. Böyle. Doğru. Ve nedir bunlar? Yani M dot ve bir de source. Source. Nokta source. Tamam. Ya Azerbaycan şerefine geçti bu. Okey, bu yuxarıdakı hissə. Bu sonra gəlir mesaj hissəsi. Yəni aşağıdakı hissə. Düzdür mü? Sonra gəlir hara? Mesajın içərisindəki form. Düzdür mü? Mesajın içərisindəki form. Və davam eləyirik. Smile, file File, və text, audio. audio. Yo, text class deyilir. Ha, düzdü, düzdü. Aha. Bu arada bunu da class da koya biliriz bu arada. G ile class da koyaq buna. G ile class veriş bu arada. Tamam. Ctrl C, Ctrl V yapıştırdı. Okey. Tamam mı? Deməli bunları artık biz şablonumuzu düzəltdik. Düzdür mü? Qaldı nə? Keçib bunların CSS-lərini düzəltməyə. Düzdür mü? Gəlir yan aşağıya. Başlayırıq hardan? Profildən. Bax buradakı profildən. Profili ilk olaraq nə edirik? Profilə ilk olaraq width və height veririk. Düzdür mü? Width olaraq nə veririk? Width olsun nə qədər? 100% olsun. Ya da olsun 100% olmasın. 95% olsun. Tamam mı? Yukarıda başka profil düzeltmiştik de yani sol tarafta olan Ama eğim olması oradakından da aynı. eynisini götürə biləriz. Haqlısan. Oradakından eynisini de götürə biləriz. Onu da gəl eləyək. O yuxarıdakı profilin xüsusiyyətlərini götürə ötürək buna. Görev var Profili mı? böyle. Var. De bu olmalıdır. Ha? Bu buttonlar header. Ona header demiş diye biz. Header demişti. Header de yapıştıralım aşağıya. Onu profil yok header olarak düzeltmiştik biz. Çok böyle etmem. Bakalım bir tane. Bence header içerisindeki profil. Ha, header'ın içerisindeki profil elemeliyiz. Bir dakika telesimi yok. Profil orada şekilimize koymuşum. Bir dakika bunu ben
Live serverindən açım ki, dəyişikliyi rahat-rahat görə bilim də. Düzdür mü? Yox, ba, Emil. Fikir ver bura. Ba, yuxarı hissədə section var. Section içərisində header var. Profil şəkilə demişik. Başa düşdün mü? Aydındır. Yani header'ın Yəni içerisinde lazım. header'ın içərisində, header'ın xüsusiyyətlərini ötürməliyik yəni buna. Bir sözlə də bunu təkrar yığmalıyıq. Başa düşdün mü? Və yazdıq onu. Narahat olma. Bak, onu yazdıq. Bak, buradadır o. Aydın mı? Bunu bu arada biraz küçüldü. Buranı biraz böyüdü ki daha rahat görə bilək de. Okey. Bunu yazdıq. Bak, buradadır yazdığım kod. İndi imagə bir daha ölçü verək. Width veririk. Tutaq ki 40 piksel. Hündürlüğü 40 piksel. 40 piksel. Tamam. 40 pikselin 40 piksele verdik. İndi bunun bağı görürsen şekil buradadır. Görürsen mi? İndi bu şekli daire formaya salmak lazımdır. Radius. Yazırıq nə? Radius. Border radius, bəli. Border radius ne kadar? 50%. Tamam. Şekil daire formaya düştü. Şekli yukarıdan aşağıdan merkezi yatırmak için ne yazırıq? Deməli 40'dırsa 5 piksel yukarıdan aşağıya margin top. Margin top, bəli, 5 piksel. Tamam. Şekil düşdü. Şekili biraz soldan sağa aparmaq için ne inirik? Margin Margin left 20 left. piksel. Görək necə Yani. qalır? Okey. Normaldır. Düzdür Yaxşı. mü? İndi ne inirik? H3 ile işimiz var. H3'ün içerisinde ilk olarak şekili de sola sıxırıq. Yani float left. Düzdür mü? Left. Neye göre? Yazı gelsin onun yan tarafına. Aydındır. Buna göre sıxdıq. Aydındır. Ve Evet. eyni şey gelirik bunun içerisine. Yani yazının içerisine. Buna da float left deyirik. Buttonlar gelsin. Float left dedik. Yazını yukarıdan aşağıdan merkezi yatırmak için ne deyirik? Promo margin. Hayır. Line Necə yani? height. Başa düşmedim. Line height 50 Yazını. piksel. Bəli. Bak yazı gördün. Düz mərkəzi geldi. Düşdü. Gördün mü? Bak burada kimi. Görürsən mi? Aydın da. Ha, indi neyleri? Font. Family. Arial. Sonra. Font. Size. 16 piksel. 16 piksel. Sonra. Font. Weight. Ne kadar? 500. Okey. Ve bir de soldan sağa aparmak için ne deyirik? Text indent. Biraz indent veririk buna. Text indent. 20 piksel. Biraz aralaştırdık. Düzdür mü? 20 piksel sağa getirdik. Doğrudur. Ben. Tamam. İndi ne kaldı? Color. Düzdür. Color. Color'u da, rengi de götürmek için ne inirik? Buradaki rengi götürmek için, bak buradaki, bak bu yazdığım rengi. Aynı öğrenci. Aslında yok, rengi aynıydı. Prosto ben rengi götürmeye deyirəm. Bu color, just color pixel var. Bak just color pixel vasitesiyle gelir rengin üzerine. Bak fikir ver, Altix. bak. Bəli, alt x, ice sol. Demişim bunu. Bəli, Alt bəli. x. Okey, alt x vururuq. Ve buradan da bunu Kontrol. sildirik və Ve gətiririk yapışdırıq bura. DS şəkilir yazının rəngi. Okey. Yazımızın rəngi də dəyişdi. Tamam mı? Qaldı nə? Buradakı element. Düzdür. Bax buradakı ikonlar. Görək buradakı Ben. ikonlar bizdə varmı? Mən tam olaraq bilmirəm var yoxsa yox. Baxaq görək varmı? Biri bu ikondur. Axtarır. Düzdür Şey, mü? smile icon yoxdur bir tane. Smile icon deyib da. Ha burada, onda hamısı var. Biri budur, biri 3 nöqtədir. Düzdür mü? Ona göre gəlirik datla yazırıq. İlk olarak yazırıq. With. Və bunlara eyni ölçünü verəcəm. Amma eyni ölçünü verməmişdən qabaq deyəcəm ki, birinci bunun içərisindəki button. Bunun içərisindəki button. With. Ne kadar? 30 piksel. Hündürlüğü 30 piksel. Görelim. Background limalı width buradadır. Ha bunun içerisinde düz yazmamış. Okey.
Bağ 30'un 30'a görsən buradadır. Görsən mi? Görsən. Hı. İndi neyləyəcəm? Bunlara flat right verirəm. Gəldilər, yapışdılar sağa. Düzdürmü? Bəli. İndi hər birinə mərcin Mərcin top. yox, right. Birinci mərcin right verək. Tamam. 20 piksel. Tamam. Mərcin topu axırda verəcəm. Tutko birinci belə deyə də şəkilləri falan verək sonra. Deməli kursoru point pointer verirəm. Üzərinə gələn dəli işarəsi çıxsın. Tamam mı? Sonra Hı. deməli nə verirəm? Border none. Düzdür mü? Borderlər itdi. Görürsən? Ha bu arada background color Hı. hələlik verək. Red. Tamam. İndi nə edirik? Sonra nə edirik? Gəlirik outline. Bax, üzərlərinə klik eləyəndə arxa fokuslandı, daha doğrusu arxa fondakı yazının çıxma, xəttin çıxmaması üçün outline. Outline nə idi? Arxa fonda xətt çıxır da kiçik klik eləyəndə, düzdür mü? Outline da nan verirəm. Və indi nə edirəm? Background image URL nöqtə nöqtə slash image qovluğunun içərisində nədir? Dot nöqtə png. Okey, görürsən, datlar düşdü bura. Nə çatmır? Nə çatmır? Birinci çatmayan Datlar niye şeydir. çok oluyor? Çox olmasının səbəbi repeat'dir də. No Background repeat, repeat. Ha, okay. bəli, no No repeat. repeat. Biri bu. İndi datlar mərkəzə gəlmir, düzdür mü? Background Düzdür. size ilk olaraq size verək. Cover. Verək necə qalır? Background Çox qalır. position. Container. Bir dəqiqə. Tələsmə. Cover yox, container. Okey. Və background position. Background position nə? Center. Tamam mı? Mərkəzə çıxdı. Çıxdı. Düzdür mü? Necə qalır? Normaldır. Okay, Və indi nə edirik? Gəlirik mərkəzə. Yuxarıdan aşağıya mərkəzə. Bunu necə mərkəzi gətirək? yukarıdan mercim top veriyor. Mərcin top. Neçə veririk? 5 piksel. Neçə? 5 piksel. 5. Niyə? Umumi 50'dir. 40'tı da çünkü. 50'di. Yani Umumi 40, 5, 50'dir. 5 40 kalır. değil yaxı. Fikir ver. 30'dir yaxı. Ha 30'du bu. Ha, eğin olmalıydı bunlar. Ha bu 30'duysa 10 30'dur. 10. Bak ben. Onu. Ha Tamam. 30. Ve ne ineri? Background color'u transparent ineri. Tamam. Okey. Geldi düştü bura. Düzdü mü? Ve indi şəkillərin imeclərini, yəni URL-lərini dəyişirik. Tamam. Birində bu bunundur. Okey mi? Bu da bunundur. Tamam. İndi aşağıdakına nə qoyuruq? Search qoyuruq da, düzdür mü? Sir. Okey. Buradadır. Burada kimidir? Bəli. Ben. Tamam. Nə sual var? Yuxarı hissə düzəldi, düzdür mü? Sual var nəsə? Sual yoxdur ki burayla Şey, bağlı. yok. Okey. İndi ne inirik? Bura oldu, Yok. yuxarı oldu 50. Düzdür mü? İndi qaldı aşağı Hayır, hissə. hayır. 50 olmadı. Yuxarı 50 oldu da, düzdür mü? Bu yuxarını düzəltdik, düzdür biz. İndi qaldı aşağıdakı hissə, bax buradakı hissə. Buradakı hissəni necə Bəli, düzəldəcək? bəli. Bay Emil. Buradakı hissəni düzəltmək üçün bir də bunların arasında xətt var. Fikir verirsən. Baba burada bir də nə var? Border var. Fikir verirsən mi? Görürsən? Bu borderi qoyaq. Hara qoyuruq? Baba profilin içərisinə. Baba bura. Yazırıq ki border left 1 piksel solid red. Bir dənə red qoyaq. Fikir ver. Görsen kırmızı hattı koyduk bura. Düzdü mü? İndi ne ineceğiz? O kırmızı hat değildi. Onun rengi var. Bak buradaki rengine ne ini rengi olmalı? Bak. Buradakine ne ini rengi olmalı? Altı kız. Kopyaladık. Yapıştırdık bura. Okey mi? Hazır bu. Hattı koyduk bura. Görsen. İndi kaldı ne? Aşağıdaki hissini düzeltme. Yani neyi?
Formu düzeltmək. Bəli, Formu düzeltmək üçün ne edirik? Elə yuxarıdakından eyni xüsusiyyətləri, yəni nəylə? Profildən eyni xüsusiyyətləri alırıq. Bak buradan. Eyni xüsusiyyətləri alırıq. Yapışdırıq bura. Bak form buradadır. Görürsən? Gördün mü? Bak budur. Bu formdur. Aydındır. Hətta buna bir dənə red verək görəcəksən. Red. Görürsən? Yəni aşağıdakı hissədir. Bak buradakı hissədir. Tamam mı? Ha bu arada görək fail işarəsi var mı? Bak fail işarəsi buradadır. Bu da buradadır, bu da buradadır. Yəni bütün ikonları biz götürmüşük demək olar ki. Qalıb bir dənə düzəltmək. Gəlirik formun içərisindəki buttonları ilk olaraq seçirik. Yəni bunun içərisindəki buttonları seçirik. Nə yazırıq? Formun içərisindəki buttonlar. Button. Və bu buttonlara nə edirik? Buradakı kimi yuxarıdakından eyni xüsusiyyətləri veririk. Fikir ver, bax buradakından eyni xüsusiyyətləri veririk. Gətiririk nə deyirik? Lazım olan şeyi dəyişəcəyik. Bax 30-un 30-a verdik. Background color blue. Bax buradadır. Görürsən buttonlar. Fikir verirsən. Deməli flat right. Flat right-ı silirik. Flat right-la işimiz yoxdur. Tamam mı? Sonra margin right, margin right'la da işimiz yoxdur. Sadəcə cursor pointer, bunlar gəldi, bunlar gəldi, bunlar gəldi. Okey. Bax, yerləşdirdik də buttonları bura, düzdürmü? İndi gəlib digər elementləri də qoyacaq. İndi ilk olaraq nə edirik? Smile-ın elementini, bunun, bunun və bunun elementlərini yerləşdiririk. Deməli başlayaq smile. Background image URL nokta nokta slash birinci hansıydı? Birinci smile da düzdür mü? Smile nokta png. Okey, geldi yerine düzdür. İkinci nədir? File düzdür mü? Eynisini kopyalayırıq. İkinci olur nə? File. Baxaq görək. Okey. Üçüncü nədir? Audio düzdür mü? Üçüncü nədir? Audio. Audioya nə ad vermişik? Görək. Audio. Nədir? Haradadır? Sound. Sound nöqtə png. Okay. Sound nöqtə png. Deməli, nəyini? Tamam. Yerləşdirdik mi bunları? Yuxarıdan aşağıdan düz mərkəzə də düşüblər. Düşüblər. Görürsən, bax burada kimi. Fikir ver. Failin birincisinin. Necə? Failin birincisinin. Failin birini siləcəm, bəli, doğrudur. Bu artıqdır, düzdür. Gəl belə eləyək, bunu da qaldıraq xarı. Tamam. İndi nə edirik? Gəl bu faildan qabaq, faildan qabaq. Belə bir şey eləyək. Bunu düzəldək, bax. Tekst var ya aşağıda, görürsən? Aha. Emin. Bax, bu teksti düzəldək, sonra faili düzəldərik, tamam? Başlayaq tekstdən. Tamam. Okey, sonra fail deyəndə daha doğrusu düymələri, buttonları sonra düzəldərik. İndi başlayıq tekstdən. Görək tekst nədir? Width, hələ ki width-nə, width-a hələ ki 200 piksel verirəm. Hələ ki bunu verirəm, birazdan indi hesablayacağım. Hündürlük 40 piksel verim, görüm necə qalır. 40 piksel çox deyil, çoxdur. 35 piksel. Açpeş piksel okeydir də, düzdür mü? Məncə okeydir. Mən elə düşündüm, okeydir. Lazım olanı dəyişdirərik, tamam mı? Deməli, outline-la line-la yəni, bax, üzərinə gələndə artıq xətt çıxmır. Fikir ver, bax, burada da çıxmır, bizdə də çıxmır, tamam mı? İndi bunların hər birin, bax, buttonlara deyirəm, flat, left. Sıxıldı sola, düzdür mü? Eyni şey buna da deyirəm. Flat left. Bax. Yerləşdilər mi? İndi teksti mərkəzi gətirməliyim. Necə gətirəcəm mərkəzə? Necə eləyim? Tekst mərkəzdə çıxsın. Bu yazı mərkəzdə çıxsın. Bunu necə eləyim?
Deməli, bu özü 200 neçə pikseldir? 50 piksel. Kırmızı 50 pikseldi. Bu da 35 Hə, o pikseldi. zaman 5 piksel mərcin top verək. Niye 5 piksel? 35'ti yaxın. 50'dir. 30, 35 mi? Mergin top, bəli. 50'den 35 çıxan neçə qalır? 7 tam 7 tam 7, onda 5'ti daha. 7 tam onda 5 piksel. Görə elə. Tamam. Bu formada mərkəzi sala bilərik bunu. Amma gəb el eləyik. Bu 35 elə bir 30 eləyə görə indi necə qalır? Məncə belə daha yaxşı qalır. He? Bence Hə? de. Daha yaxşıdır. Mən elə düşündüm ki, yaxşıdır. Bunu 10 piksel eləyək elə. Okey. Tamam. Düz mərkəzə niyə düşmədi? Ha, Mənə qamaraq. 7 tam onda 5 tam. border lan. Gördün? Border idi. Anladın mı niyə düşmürdün? Border koymurdu mərkəzə. Başa düşdün? Border olanda, baxı border de ölçüye təsir edir, düz değil mi? Sürüşdürür de aşağı. Başa düşdün? Aydın oldu mu? Okey. İndi ne Evet. kaldı? Value. İndi ne kaldı? Kaldı bir tane bura border vermeyi. Demeli ne? Border radius. İlk Value. olarak margin left ya da margin left eləməyək hiç. Buna heç nə deməyək. Gə buradakılara. Buradakılara bax. Buna deməli hər birinə buttonların hər birinə margin left verək. Margin left 15 piksel. Bax. Okey mi? Margin left 15 piksel. Burada kimi ayırdıq bir-birindən. Düzdür. İndi eyni şeyi tekstdə de deyərəm. Margin left 15 piksel. Fikir ver. Bak. Tekst ayrıldı. Aydın mı? Deməli neyin edik? Teksti de margin left deyərək ayırdıq. Bunları bir-birindən ayırdıq. Düzdür mü? Tamam. İndi neyin edirik? Bunun background'unu silirəm. Və gəlirəm bu kırmızını da transparent eləyirəm. Hiç vabşı kırmızını vermirəm. Oy. Yox, bunun öz rəngi var imiş. Hə? Mən unutmuşam. Bəli, bəli. Götürək de onu da öz rəngi. Alt X. Okey. Kırmızının əvəzini onu verməliyim. DS. Okey. Əla. Baxaq. Süper. Böyütmək lazımdı indi şey. Neyi? Radius verək, border Ha. radius. Birinci başlayırıq Mesajı hardan bitsin böyle. bayağı. Mesajın bak. Border radius 5 Radius. piksel. Görək necə qalır? Əydik mi? Əydik. İndi nə edirik? İlk olaraq text Yine de indent şey. verək. 10 piksel. Bak biraz soldan sağa gətirdik. Bak burada da elədi. Də görürsən. Başa mi? Okey. İndi nə edirik? Gəlirik bura. Font family. Font family Arial. Sonra font size 14 piksel. Tamam. Başka ne kaldı? Font weight 100 piksel 100. Ve bir de ne kaldı? Color. Color da buradaki renk. Bunun yazı rengimiz neçədir? Necədir? Yani yukarıdaki renk de neyinidir? Sonda yukarıdaki rengi götürək de H3'deki de neyinidir? Yaxı düzdür mü? Fikir ver. Bak H3'deki de neyini renkdir de. Biz de H3'deki de neyini rengi götürürük. Eynidir. Ev dava. Burayla buraya inildi. İşte yazmağa. Okey. Süper. Neyinədir? Teglərimizi yerləşdirdi. İndi qaldı nə? Qaldı böyütmək. Necə böyüdəcəyik? Emin, necə böyüdəcəyik? Necə hesablama aparaq? Teksti Ney? böyüdək. Teksti bak. Ney Burada diyorsun? 200 yazmışıq da. Teksti. Aha, burada kim Ha. olmalıdır yaxın? Düzdür, düzdür. Necə eləyək? Ki tam ekrana yerləşsin. Bak, Burada tam ekrana yerləşməlidir. gelmiş. Aha, bəli, tam ekrana yerləşməlidir ama. Kalk lazım. Kalkülatörden. Aha, kalkulyatordan necə hesaplama eləyəcək? Bak, buraya yazırıq onda. Kalk.
Necə hesablama aparım? 100%. Deməli, bu neçə faiz idi? Bu neçə faiz idi? 100 Ya soldakı, faizdi bak. sağdakı. Umumi 100 faizdi bak. Bunu desen smart bak Emil. Böyle hesaplanılır. Umumi 100 faizdi. Aha. Doğrudur mu? Çıxa. 100 faizdan çıxırıq nə? Bunun ölçüsü, bunun ölçüsü, bunun ölçüsü. Neçə eləyir option? 3, 3'ün 9. Düzdür mü? 90. Düzdür. Düzdür. Yazırıq bura 90. Üstə gəlinsin. Nə? Hər birinin bağ margin left'i var. Görsən mi? 15 piksel. Yəni nə? Aha. Belə yazırıq da 15 vurulsun 3. 3'də nədir yaxı? Düzdür. Tamam. 45. 135. Yo, 90 plus 15 vurulsun 3. 135 eləyir də. 90'da geldi yaxı üstüne. 90 bağ. 90. Yanında 15. Bu da 90. Bunun da yanında 15. Bu da 90. Bunun da yanında 15. Bir de tekstin Ve özünde 45 15 çekilir. var. Necə? Yo bildim o 45 eli. Bir de 60, tekst. 100, 150. 150 piksel. Aha. Onda vur 4 eli. Değil mi? Bəli. 150 piksel. Bildin necə hesapladı? Her birinin yanında 15 var. Deməli 30, Başa 30, düştüm 30, ben de. 90, 45, plus 15, 150. Tamam. Neyse çıxırıq. 150 px. Görə, görürsən. Bak bir dənə orada eski olsa, bak 149 olsa, bak 149. 100 faiz sürüşəcək aşağı. Gördün mü? Anladın? Gördün mü? Bak yazı düşdü aşağıya. Fikir verdin. Ha, belli. Deməli neymiş? 150. Bunun elə ölçüsü, elə idealı 150'ymiş. Görək buradan necə qalır? 150 eləməyək gəl. 140 eləyək. 150, yox. Bak biraz da sağdan məsafəsi var. Görürsən, bizdə yoxdur o məsafə. Fikir verirsən mi? Yok be. Bunu Düz necə? düz. O məsafəni necə qoyaq? O məsafəni qoymaq üçün gəlirik. Buradan Imagine 150 right'e. yox. 160 eləyərik. Yox, nə ehtiyacı var? 160 eləsək gələcək, gördün? Başa düşdün mü? Sola doğru Evet, sıxır baxı. düzdür. 10 piksel boşluk kaldı, o da geldi Belli mərkəzi. belli. Aydın oldu. Tamam. Bu da bizim deməli neyimiz? Mesajlaşma hissəmiz. Ha, mesajlaşma hissəmizi birazdan lazım olan formaya salacağız ama hələ ki bu formadadır. Nəsə sual var mı bura qədər? Anlamadığın hissə, qaranlıq qalan hissə Hayır. var mı? Okey. İndi neyiniyək? Yok. Deməli, belə bir şeydir. İndi orta hissə qalıb da. Düzdür mü? Va, bu hissə. Düzdür. Ya bu hissəni düzəldək. Bu hissəni necə düzəldəcəyik? Necə düzəldək bu hissəni, Emin? O da mesaj hissəsi. Va, buradakı mesaj hissəsi. Necə düzəldək? En çetin hissedim. Aslında xeyir. Niyə ki? Va, ümumi nə qədərdir bu hündürlüyü? Tapaq. Görək ümumi nə qədərdir? Mesaj hardan? Yüz Va? Yox. Ha, 100 VH. Okey. Ümumi 100 VH'dır. Düzdür. 100 VH'ın nə qədər yuxarıya gedib? Deməli, width ilə işimiz yoxdur. 100 faiz olur. Hündürlüyü olaraq nə yazırıq? Kalk 100 VH. var. Yəni ümumidən çıxırıq nə qədər? Deməli, biri 30'du diye sen düzdür mü? Biri 50'di. Her ikisi 50 değil. Ha, 100 çıxıb İçerideki 100. şekiller 30 idi. Tamam mı? Her bir 100 düz piksel. 100. Okey. Tamam. Getirdi koyduk. Bu arada bu 100 VH'dan 100 çıkmıyor. Gel bunu belirleyelim. Bir dakika burada bir tane böyle bir şey eliye. Bir dakika telesme. Deməli bu overflow of hide'ını bir tane aktive eliyelim. Okey. Düşdü ama çok aşağı yapıştı. Bak burada da düz değildi. Çok aşağı yapışıb. Ama bu mən çok hoşuma gelmedi bu. Bak görürsen bu hisse var ya. Çok aşağı yapıştı. Bu mənə hoş gelmedi nesel. Görürsen bunu mən dəyişəcəm. Ne inəyəcəm? 100 eləmirəm bunu. 110 90. eləyirəm. 110 Ha, eləyəcəm. 110. Haradaydım? 110. 110. Elə bir 10 pikseldə boşluk koydum da aşağıdan.
Ama çox qoymuşam. 110 olmaz onda. 105. 105. Yenə də o çox olacaq ama olsun. Deyəsən elə 100 qoyacaq elə 100 elə. Özüdür ki var. 100 elə. Emin. Ehtiyac yoxdur. De. Neyini? Edəsi bir şeyimiz qalmadı. Bir dəqiqə. Overflow hide'ini aktiv eləyək. Sonra biləcəyik biz o 105'di yoxsa nədir? Görə. Hə. İndi qoymağımız lazımdır. Fikir ver. Bana indi bilinəcək. Çünki overflow hide'ın artıq olan hissələri kəsir axı. Düzdür mü? Doğrudur. Burada anı hündürlüğü hardan yavaş yavaş qalxaq yuxarı yavaş yavaş qalxaq yuxarı burada hardan va burada bu değil bitirdim onun yerini deməli gəlirik bu hissəyə. Göz nisdan kalk var. Kontrol F. Kalk. Deməli biri budur, biri budur. Hə, D bu da bura. Tamam. 110. Hə, 110. Elə qoy qalsın 110. 110 olanda görsən biraz aşağıdan məsafəsi qalır. Görsən mi? Fikir versən. Gördün mü? Öyle. Elə idealı 110'dur. Düz eləmişik biz. 110. Hündürlük oldu 110. Və gəlirik overflow hide'ını aktiv edirik. Və buradan 110 tapıb davam edirik. Buradan. Deyə bu daha. İndi mesajın içərisində gəlib mesajlarımızı yazacağıq. Bu bitmədi. Mesajın içərisində bir dənə ilk olaraq bulunu silirik. Bax, buradakı bulunu silirik. Bu bizə lazım deyil. Ağ oldu. Düzdür mü? İndi gəlirik mesajlaşmanın içərisinə. Mesajlaşma hardadır? Bu da burada. Yazırıq. Background color red. Red. Ama belə bir şey eləyəcək. Bizə buradakı şəkil lazımdır. Düzdür mü? Emin? Arxa fon şəkil lazımdır. Bu şəkili necə tapırıq? Sağ klik eləyirik. Sağ klik yox. Ctrl Shift İ eləyirik. O şəkili görək tapa bilsək tapaq yüklə. Tapa bilməsə gedib belə deyək də screen eləyib götürərik. Deməli source-a gəlirik. Bax source-a. İmecin içərisinə gəlirik. Bax burada background'ımız mütləqdir ki olacaq. Emojilər. Location'a baxaq. Tamam, biri burada, biri burada, biri burada. Burada da mı? Görək. Tamam, baxaq. O şəkil mütləqdir ki, burada olacaq. Tapa bilməsək belə screen eləyib götürər. Peki, mən onu tapa bilmədim. Onu da cəbəli eləyək. Bunun üzərinə vuraq. Gəl bunu tapaq. Baba, bunu götürək. Bunu götürdükdən sonra bunun yerləşdiyi ümumi divi tapacağıq. Ya da bir dəqiqə səbirli ol. Bu hissə var ya, baba, bu hissə. Görürsən, bu hissəni screen eləyib götürəcəm. Baba, bu hissə. Özümü bəy yormayacağım. Tamam mı? Ctrl S. Bu hissəni screen eləyirəm. Gəlirəm desktop'a. WhatsApp'ın içərisinə gəlirəm. İmeci gəlirəm. Yazıram. BGM. Yəni mesaj. .png. Mesajlaşmadakı background. Tamam mı? Mesajlaşmadakı background. İndi həmən o background imeci gətirib bura verəcəm. Tamam. Nəyiniri? Gəlirik o qırmızı yazdığımız siyə. Background image. URL nokta nokta slash imagin içerisindeki ne? Imagin içerisindeki demeli BGM. BCM falan. Okey. De, yerleştirdi mi? WhatsApp'taki neynisi? Görürsen. Ve bunu da buradan rengi de artık sildik. Rengi de sildik. WhatsApp'taki neynisini yerleştirdik bura. Demek olar ki hiç bilinmir. WhatsApp'ta yoksa yok.
Düzdür mü? Bir dənə screenləri düzgün formada laf qoysaq, laf super olar. İndi qaldı nə? Mesajlaşma hissəsi. Gəl belə edək. Bura qədər nə sualın var mı, Emin? Xeyr. Sual var. Sual yoxdursa, gəl bir dənə fasilə verək. Bir 10 dəqiqə fasilə verək. 10 dəqiqə fasilədən sonra geri gələk, davam eləyək. Bu mesajları yığaq, yekunlaşdıraq, Oldu. tamam mı? Oldu. Mesajlaşması var ha bunun. Bak Oldu. bunun. Bir de bu sağ tərəfdə düymə var, bunu qoyacağıq. Oldu? Tamam. 10 dəqiqə fasilə Oldu. verək, geri dönək. Tamam. Bəli. Harda qaldıq biz? Mesajları düzəldirdik, düzdür mü? Demək olar ki, mesajlaşmamız hazırdır və mesajları düzəltmək vaxtıdır. Gəlirik mesajları düzəltməyə. İlk olaraq bu hissiyə gəlirik. Bax, buradakı daha doğrusu bura. Görsən bu mesajları. Bu mesajları təyin etməyimiz üçün deməli bir dənə nə var? Mesajın özü var, düzdür mü? Mesajın sağ tərəfdəki hissəsi var. Görürsən, bax burada çıxıntı var. Görürsən, belə bir çıxıntı var. Bir də nə var? Aşağı hissədə nəyi var mesajın? Tarixi var. Düzdür mü? Başlayırıq, gəlirik. Mesajlarımızın da bu arada tipləri var da. Bir neçə tane tipi var. Yəni, adi mesajlar, mətn mesajları, düzdür mü? Doğrudur. Sonra səs mesajları və s. Başlayaq tekst mesajlarından. Yazırıq. HTML'dan başlayırıq yazmağa. Tekst mesajlarını yazırıq. Yazırıq nə? Haradaydı? Dev da burada. Evet, yazırıq bura. Ha, bağ bura. Bura. Deməli, iki cür mesajlaşma var da, düzdür mü? Birinci gələn mesajlar, ikinci gedən mesajlar. Doğrudur. Doğrudur mu? Onun üçün birinci Bəli. mesaj, mesajı, mesajı, Kam. nöqtə, mesajı, yox, heç deməyəcək. Gələn mesaj yox. Mesajı, tekst. Bu tekst mesajları yazmaq üçün olan divdir. Tamam. Tekst mesajları görə hansı formada verilir? Deməli, tekst mesajları buradakı formada verilir. Bak, burada göstərilən formada. İçərisində bir tekst mesajın mətni olur. Yəni, bu arada uje bu mesajdırsa, bunu artikıldan verməyimiz daha yaxşıdır. Artikıl. Artikıllar bilsən də nədir? Mətnlər vermək üçün də. Aydın da. Tamam mı? Səsim gəlir. Bəli. Alo, okey. Bəli. Artikıldan bir dənə mətn veririk və bunun içərisinə bir dənə P veririk. P-nin içərisinə lorem yazırıq. Buradan word Word wrap. Okey. Və bunun aşağısına bir dənə tarix yazırıq. Bu arada bu olur text. Text. Bir de aşağıya P time yazırıq. Class time. Class time. Ve bunun da içerisine ne yazırıq? Bunun da içerisine iki tane element koyuruq. Biri tarihimiz olur. Yani B tag'in içerisinde tarih koyuruq. Yani 3 tutaq ki 29 AM. Tamam. Biri de şekil olur. IMG ve bu iki tane quş işarəsi var. Bak o. İndi gəlin o iki tane quş işarəsinin screen eləyib götürək. Ama normalde onu bize verirler. Yani özümüz screen eləmirik. İşte screen eləyəndə biraz keyfiyyətsiz düşür bir çox hallarda. Onu da deyim. Ama normalde onu bize verirler. Aydın da. Tamam mı? Yani Bəli. dizaynerlerimiz onu bize verir, Anladım. özleri verir. Aynen. Okay. Tamam. Okay, Ctrl S.
Check.png. Okey. Ve indi neyini Reset. Tamam. İndi neyini iyiyiz? Keçireyi bura. Buranın verdiği tem bu şekilde getirir buranın noktasıyla. Çek. Aha. Bak görürsen buradadır. Aydın mı? İndi başlayalım. Bunun text mesajları düzeltmeye. Ctrl-C eləyirik ilk olarak. Birleştirmeye Ben CSS'le birleştirir. Birinci CSS'le birleştirir. Nokta bu. Text mesajları. Text mesajının içerisindeki P. Gel onu da belə eləyək. İşte bunu P eləyək. Heç buna text yazmayaq. Buna bir dənə P deyək. Bunu da elə divlə yazaq kessin. Divlə yazaq kessin. Tak. Hatta divlə yox. Bunu kiçik formada yazı olduğuna görə fikir ver bura. Bak. Kiçik formada və bold olduğuna görə bunu H6 ilə da yaza bilərik bu arada. H6 çox kiçik formada da H6. Heç bu B'ye de burada ihtiyac olmaz. Tamam. Elə bu formada qoyaq kessin. Bak. H6 ilə görsən tam oturdu yerine. İndi ne edirik? Böyle bir dana bunu. Və nə deyirik? Ekranı iki yerə bölürük. Deyirik mesaj, text mesajı. Düzdür mü? Text mesajın içerisindeki P. Text mesajın içerisindeki H6. Düzdür. H6'ın içerisindeki ne? Image. Okey mi? Demek ki text mesajına ait olan hisse bura. Bundan ibaret sadece. Tamam. Bu text mesajlarıyla olan hisse. Ve gelir iş text mesajlarına ilk olarak which veririk. Bak, ölçüsünün 60-70 faizini tutur. Yani ekran ölçüsünün 60-70 faizini tuttuğuna göre ben de öyle eyni kayda ile vereceğim. Yani burada 60-70 nedir? Hatta ha, 70 faizi. Ya 70 faiz vererek which 70 faiz az olar götürerek. Bunu yine artırarak biraz. Tamam. Minimum hündürlük veririk. Maksimum hündürlük vermirik. Minimum hündürlük veririk 60 piksel. Tamam. Və hündürlük olur auto. Və bir de deyirəm background color olur red. Bax, görürsən? Buradakı kimidir. Bax, buradakı kimidir de eyniyle. Aydın mı? Tamam. İndi ne eləyirik? Buradakı rəngi veririk. Heç rəngi axtarmırıq. Buradakı rəngi veririk. Gəlir o rəngi veririk bura. Tamam. İndi ne eləyirik? Və buna hər birinə margin top və margin left veririk. Margin top, margin button. Hər birinə. Margin top 10 piksel. Ya da elə margin top niyə veririk? Hər tərəfdən margin veririk. De elə. Soldan, sağdan, hər tərəfdən buna margin veririk. Tamam mı? Margin o. Necə? Necə, Emil? Başa düştüm ben. Okey. Mercim verdiği her taraftan. Bu arada o yukarıdaki hisse seni saçtırmasına. Bak bunu aktif eleyende göre bak. Aktif eleyende oturur yerine. Fikir verirsen. Tamam mı? İndi neyin ya? Gelir iyi bura. Bunun içerisine. H3'den başlayırız. H3 aşağıya gedirik. H3'ün içerisindeki. H3'ün içerisinde P ve H3'e. Gelir P ve P ile H3'e. İlk olarak P'nin içerisinde, daha doğrusu buna bir de padding veririk. Padding 5 piksel. Niye bu paddingi veririm? Səbəbi deyim. Bak fikir ver bura. Bak görürsən yazıların etrafından boşluk var müəyyən qədər. Görürsən bak o paddingi vermeyen de bu tamamı yazılar tamamıyla etrafa yapışır. Görürsən gördün mü? Aydındır. Bitsiz. Bitişi yazılır. Ama ben indi Yani. bunu verende görürsən 5 piksel verir. Hatta 5 yok 10 bir tane yoxlayaq. 10 daha yaxşıdır. Tamam mı?
Və bir də border verəcəm buna. Bax burdakı kimi border verəcəm. Bax burdakı kimi bax. Yuxarıdan aşağıdan hər tərəfdən buna bir dənə border verirəm. Yazıram nə? Border radius nə qədər? 5 piksel. Bax, ətrafın dairə formaya saldım bunları. Doğrudur mu? Okey. Border radius verdik. İndi nə qaldı? Bunun P'nin içərisindəki, daha doğrusu P'ye yazıya xüsusiyyətlər verməyə. Font, family, Arial. Font, size, 14 piksel. Görək 14 necə qalır? Yaxşıdır. 12, 14, məncə elə 14'dür da, düzdür. Okey, 14 piksel. Font, weight, 100. Sonra ne yazırıq bura? Color. Color da elə buradakı, buradakı, yani yuxarıdakı yazın koloru nə idisə onu veririk. Yani buradakı koloru veririk orada. Tamam. Okey. Yazılarımızın rəngini bir növ yazılarımızı yerləşdirdik. Və burada kimi yazılarımızı yerləşdirdik. İndi qaldı nə? Aşağıdakı image. İlk olaraq H6'ya hündürlük veririk. İlk olaraq background color. Background color verək. Red deyək buna. Bax görürsən. Background color red bu formada düşdü. İndi hündürlük veririk. Height nə qədər? Olsun 30 piksel. Görək necə qalır? Bax 30 piksel. Sonra line height verək buna. Line height yəni sətir hündürlüyü nə qədər? 30 piksel. Yazı düz mərkəzə düşsün. İndi qaldı nə? Şəkil. İmej. İmejə gəlirik, ölçü veririk. İmejə ölçü nə qədər veririk? Deməli, width, alto, hündürlüyü 30'dursa 20 piksel. Görək necə qalır? Okey, bu formada qaldı. Görürsən? İndi bunun mərkəzi gəlməsi üçün, Pardon. yuxarıdan aşağıdan mərkəzi gəlməsi üçün nə eləməliyik? Hansının? Şəkilində təbii ki. Bax, İmecinin yukarıda merkeze. image düz mərkəzdə düşməli deyil. Bax, bu qırmızının düz mərkəzində olmalıdır da. Düzdür mü? Görsən qırmızının mərkəzində deyil ya. Gördün mü? Səsim gəlir. Ne kadar dedi? Bəli, Aha, gəlir. necə eləyə bilərik? İmece margin top verər işte. Margin top. O Nə üstten qədər? sıkmak şimdi. Necə? Elə üstdən sıxırıq da. Bax aşağıdadır Yukarıdan yaxı. sıkmak şimdi. Təbii ki də. Bax 20 özün bunun hündürlüyü 20'dir. Qırmızı da 30'dur. Deməli nə? 5 Ben de bildim ki piksel sağ ve sol taraftan merkez değilsiniz. Ona göre. mərcim verirsən. Yuxarıdan aşağıdan mərkəz. Və bunu nə Ha. edirik? Float nə? Float right. Düzdür mü? Sağa doğru sıxdıq. Right. Düzdür? Okey. Və eyni şeyi text H6. align right. Bunu da aşağıya sıxırıq da düzdür. Okey. Və image'e Böyle. margin right 10 piksel və margin left 10 piksel. Left 10 piksel veririk. Tamam. Və bir daha H6'nın hündürlüyünü götürürük. Oldu mu buradakından eyni? Biraz o aşağıdan paddingi çox olub, ola bilsin. Bir ya da ki, belə bir şey eləyək bunu. Ready qaytaraq yerine. 30 çox olub bunun hündürlüyü. Bunu 20 eləyək görək necə qalır. 20. Line height'i de 20 eləyək. 20 elədi. Tamam. Onda bunu eləyirik 15. 10 eləyək elə. 15 eləyək elə. Yok, çok balancı oldu. 15 ama normal diyor. Margin topa da eləyirik nə? 2 tam onda 5. Doğrudur mu? Niyə görə? 20'dir. 20'den 15 çıxanda qalır 5. 5'in değerisi 2 Beş. tam onda 5. Aydın da. Tamam mı? Okey. Ve indi ne inirik? Gəlirik. H6'nın background'unu silirik. Görək. Okey. Məncə alındı. Buradakı ilə alındı. Teşekkür. Amma qalıb nə?
Bir dənə font family, font size falan vermək. Onları da verək, bu formada verək. 14 çox oldu, indi onu 12 eləyəcəm. 12. Tamam, necədir? Normaldır. Normaldır mı? İndi Geçelim. normaldır. Okey. Bəli. İndi nə qaldı? İndi qaldı bir də ki, bir dəqiqə Q qrupuna baxaq. Bizim elə öz yazışmalarımızdan gedək. Biri sola, biri sağa. Biri sola, biri sağa gəlməlidir. Düzdür mü? Doğrudur. Gəl indi bunu eləyək. Deməli, bu tekstdən iki dənə kopya alıram. Yəni, bundan iki dənə kopya alıram. Bax, bu mesajlardan. İki dənə yox, hətta çox kopya alıram. Ha, bu arada kopyaladım. Bu arada bunu buradan elə bir şey eləyək. Hələ ki, overflow'u aktiv eləyək. Niyə indi deyəcəm, bax. Overflow faydın. Fikir verirsən. İndi nə edirik? Səhif gəlir yaş bura, bax, bu hissəyə. Bu hissədən artikulları kopyalayırıq. Məqalələri. Bax, görürsən, daşdı. Görürsən mi? Fikir verirsən. Daşdı, görürsən. Bunun qarşısına necə keçirik? Gedirik mesajların içərisinə. Mesajların içərisinə. Haradaydı mesaj? Bax burada. Kalkulyator bayaqları hesablayıb 100-də çıxmışdı. Bax burada. Overflow nə? Auto. Bax. Görsən mi? Görsən artıq burada scroll çıxmış oldu. Aydın da. Tamam mı? Peki. Scroll çıxdı burada. İndi nə edirik? Gələk bunlardan bəzilərini gələn, bəzilərini gedən mesaj şəklində təyin eləyək. Yəni, bəziləri olsun gələn mesaj, bəziləri olsun gedən mesaj. Amma ilk olaraq bu mesajları səliqəyə salaq. Deməli, artikulu bağladıq, bu artikulu bağladıq, bu artikulu, bu artikulu və bu artikulu bağladıq. Eyni zamanda bu artikulu bağladıq. Neçə dənə mesajımız var? 4-5 dənə mesajımız var. Tamam. Onda biri olsun gedən, biri olsun gələn. Tamam. Bunun için ne inirik? Nöqtə. Sen. Göndərilən. Elə biri olsun göndərilən. Gələn nə, necə yazılırdı? Gəl belə eləyək. Gedən, daxil olan mesaj necə yerindən? Daxil olan. Tapa bilmədim hal-hazırda ingilis sonun adını. Ona görə belə yazar elə. Gedən. Dəqiqə. Başa baş deyil. Gələn biraz yorğunçuluqdur bu aralar. Ona görə axtarmayacam heç. Tamam. Gedən və gələn. Tamam. Neyin eməlidir? Biri sola sıxılacaq, biri sağa sıxılacaq. Düzdür. Heç ehtiyac yoxdur. Klas klasdır. Fərqi nədir ki bizə? Yəni, klasımızın adını düz yazıq kifayətdir. Doğrudur. Niyə? Gedən mesaj və gələn mesajı yazıq. Yəni, və plus, bax, gedən mesaj budur. Bax, budur. Fikir ver. Bax, bu. Anı. Gedən mesajın background'u budur. Gələn mesajın da background'u. Buradan indi kopyalayıb götürəcəm. Ağ rəngdədir də. Anı, bax, bura. Oy. Bununla nə edirik? Ağın müəyyən bir tonu. Tamam. Okey, gedən mesaj, gələn mesaj. Tamam. Və indi nə edəcəm? Bu gedəni və gələni aparıb əlavə eləyəcəm bəzilərinin içərisində. Misal üçün. Bax, bunun yan tərəfinə bu gedən mesaj olsun. Bu da olsun gedən mesaj. Bunlar olsun gələn mesaj. Bax, bunlar olsun gələn mesaj. Sıra-sıra. Bəli. Yəni, bir dənə gedib, bir dənə gəlib. Hətta gələn mesajları biraz çox qoyaq. Fərqi nədir? Yəni, əlavə ikinci klası verirəm. Ha, fikir verdin. Sonra buna da əlavə eləyək. Və buna da əlavə eləyək. Gələn mesaj öpüşün bu arada bunda belə. Okey. Tamam mı? Biri oldu gedən mesaj, biri oldu gələn mesaj. Artıq biz ağqaranı yazdıq, düzdür. Yerini dəyişmək lazımdır. Hansı yeri? Denən? Bəli.
Birin sağa, birin sola. Deməli, gedən mesajlar float Ağlarla right. yaşlıların yeri, yani gələn gedən yeri. Biri float right olur. Float left, float right. Bəli. Biri də float left. Bəli. Okey, bu formada. Tamam? Tamam mı? Ha, indi bir dənə bir şey var. Bax, diqqətlə izlə bir dənə bura. Gedən mesajlarda bu çeket görsənir. Oxunma səbəti. Gələn mesajlarda bəli. Amma bu oxunmayacaq. Bunu necə eləyərəm? Denən görək necə eləyəcəksin? Necə eləyərik daha doğrusu? Denən. Bu arada bu H6'ın içərisindəki imagedir. Ya bu birbaşa bunun içərisindəki imagedir. Onu da yazın. Bax, nə eləyəcəksin? Gələn mesajdır, yoxsa gedən mesaj? Gedən mesajları, gələn mesajlarda, bax, gələn mesajlarda. Yoxdur. Yoxdur, düzdürmü? Ona görə yazıram. Gələn mesajlardakı H6'nın içərisindəki imeci görsənməməlidir. Display none. Fikir ver. Gördün? Neyin adı? Dedim, gələn mesajlarda o şəkili göstərmə. Aydın oldu. Başa düşdün mü? Aydın, aydın. Okey. İndi bir dənə bir şey var. Kiçik bir nüans var. İndi onları düzəldək. Bax. Bunların ətrafından, kənarından görürsən, kiçik bir dənə belə bir xətt çıxır. Görürsən mi bu xətti? Ox işarəsi kimi. Onları düzəldək. Görək ümumiyyətlə, onları necə düzəldərik? Çox maraqlıdır. Onları düzəltmək üçün gələn və gedən mesajlara baxacaq biz. Deyirəm ki, gələn mesajların, gələn mesajların after deyilən bir şey var. After və before var da. Gəlin onu göstərim. Bax. 2 nöqtə after, bəli. After və eyni şeyi before eləyirəm. Bax. Before. Bax, bir dənə fikir ver bura. Hər ikisinə content yazıram. Content. Dırnaq içərisində yazıram. After nədir? Sonra. Düzdürmü? Doğrudur. Bəli, bəli. Dən fikir ver. Sonra görərə qoşuldu. Babura, görürsən? Tekstin axırına nə qoşdu? Sonranı qoşdu. Düzdür. Before nədir? Əvvəl. Əvvəl. Bax hələ. Yuxarıya da nə qoydu? Əvvəl. Yəni, bunun içərisinə verilən gələn mesajlar divinin əvvəlinə və sonuna bunu qoya bilirik. Düzdür mü? Doğrudur. Belə bir tek qoya bilirik. Düzdür. Və indi mən deyəcəm. Bura bir dənə belə bir tek qoy. After yox, before yox, after. After belə bir dənə tek qoy. İçərisində boşluq qoy. Və buna width və height ver. Width olsun 30 piksel. Hündürlük olsun nə qədər? Olsun 30 piksel. 30-un 30-a. Background color verəndə indi görəcəksən. Bax. Background color red. Fikir ver. İndi düzələcək. Bax, sona, gələn mesajların sonuna belə bir dənə tek qoydum. İndi nə yazıram? Position absolute. Görürsən? Gördün mü? Bu teki gördün. Position absolute. Hər birinin sonuna belə bir element qoydum. Və position absolute verdim. Bu arada sonuna niyə qoydum mən bunu? Before, sonuna yox, əvvəlinə. Əvvəlinə qoymalıyıq. Bəli, mən yanlış qoydum. Hiç gələn mesajlara ehtiyac yoxdur da. Əvvəlinə qoydum, düzdür mü? Və z-index verirəm. Z-index nə? 1 float left right daha doğrusu. Yox, float right eləməyək. Belə eləyək. Margin right və margin right dedikdən sonra deyirəm, tutaq ki, neçə faiz idi? 70 faiz. Görək necə qalır? Oy, deyək. Margin left-i. Ara düşdü bu. Çox getdi ki. Margin left 70 faiz çox deyək.
Degemil, başım karıştı. Ben sabırlı ol, bir den kovun beynimde toplayayım. Bize bir şey diyeyim. Bir dakika. Sabır hiç Befo'yla Eftay'la işimiz olmasın. Befo ve Eftay'ın da bu arada göstermiş olduk da, düz değil mi? Tamam. İndi Evet. neyini? Cebel buna gelen mesaja, gelen mesaja sağ taraftan bu sıkıntını vermek istiyorum. Düz değil mi? Ona göre Cebel Düz. Eliyaç. Demeli bunun içerisine bir tane divgo yak gel. Cebel bu article'lar var ya. Artikıllar. Artikılları ya koyak bir tane divin içerisine. Ve o divlere vere yok hissiyatları. Hemen o divlere, o hemen o dediğimiz hususiyetleri vere. Bir de göre nece olacak? Demeli bunu article, bunlar bu formada aldık. Yok, bir de Ctrl Y. Ya buradan iki tane saklayak. Çok saklamayak. İki tane. Biri ceden olsun, biri gelen olsun. Biri ceden olsun, biri gelen olsun. Ceden ve gelen. Cebeleliye. Artikılları yazdık. Cebu artikılları. Daha doğrusu artikılları yok. Bunun içerisinde bir tane div koyak. Bunun içerisinde bir tane div koyak. Bunun içerisine. Birinci onda bunu düzeldi. Bunun içerisinde bir tane div koyuram. Div. Ve divi de article'dan qabaq bağlayıram. Bak hala var buradan. Ve div'e class olarak böyle bir şey veririm. Tamam. Div'e class olarak böyle bir şey verdim. Gelen mesaj sözünü sakladım. Yani öyle bir gelen mesajı bir tane divin içerisine koydum. Da başa düştün mü? Aydın da. İndi aynı şeyi gelen mesajı da aynı cür edeceğim. Yani bir tane divin içerisine koyacağım. Yani nece? Artıklı bağlayak. Buradaki artıklı açak. Burada bir tane div koyak. İndi gör ne edeceğim. Div. Burada biraz yaradıcılık meselesi var da. Öyle bir yaradıcı yanaşmalısın biraz. Başa düştün. Bunu bir Ya başa tapsırıştırdım. düşmedim Bak tamam. biraz belə deyək de. Elə bir indi neyini divin içerisine koyuram bunu. Bak bunların içerisinde divi koyuram. Ve artikla sağ taraftan hemen o ölçünü vereceğim. İndi bak görəcəksin. Bir de səbirli ol. Deməli, bura neyinirəm? Bu klası da getirirəm. Bunun içerisine atıram. İndi bitenden sonra göreceksin. Bir de sabırlı ol. Bak, yerleştirdik. Burada da ancak gelen mesaj kaldı. Biri sola, biri sağa. Okey. Ve indi ne inirik? Bunun width'leri var ya. Bak, width ve height var ya. Bak burada. Aha. Text'in içerisinde bak bu. Bak bunları buradan götürürük. Bunları buradan götürürük. Aparırıq, hara veririk? Aparırıq, gedən və gələnin içərisinə veririk. Gedən biri bu. Tamam. Bir de gələn, bir de bu. Tamam. Okey. Deməli yerləşdirdik bura. Ha bu arada mərcini də. Boşluk. Boşluqlar, bəli. Boşluqlar da hardaydı? Bu. Mərcin 10. Padding 10. Border radius. Ha, ümumiyyətlə bunu belə vermək lazımdır. Hər tərəfdən məsafə vermək üçün gedən və gələnə vermək lazımdır bunu. Biri sola getdi, biri sağa getdi. Border radius. Bu border radius niyə götürməli bir dəqiqə? Bir dənə bax, buna bir dənə background verək. Background color red. Tamam. Eyni şey aşağıdakına da background color blue.
Ve neyini indi? Gəlin burada neyini? Order radius 5 piksel. Ve eynisini aşağıya da veririm. Border radius 5 piksel. Okey. Verdi bunu. Bir dakika. Bu heç bir şey artıq deyə burada. Birin sola, birin sağa verdi. Biri sola getdi, biri sağa getdi. Bu arada rəngi buna vermişik. Yəni biri gedəndi, biri gələndi. Onda border radiusları da buna veririk. Doğrudur. Veririk. Border radius deməli 50 piksel. 5 piksel. Tamam. Və margin, hər tərəfdən margin 10 piksel. Tamam. Soldan və sağdan margin 10 piksel. Verdik bura. Eynisin aşağıdakına da veririk. Tamam. İndi nə edirik? Gəlirik buradakı, bax, buradakı elementləri yazacağıq. Deməli, gəlirik bunun içərisinə. Bu şəkili buradan ilk olaraq götürək, screen eləyib götürək bu şəkili, bax sağdakı şəkili. Bu şəkil lazımdır bizə, düzdür mü? Bu şəkili götürmək üçün bax buradan screenshot-ı götürürəm. Tamam. Ctrl S. Deməli olur bu nə? Gedən. PNG. Bu oldu gedən nöqtə PNG. Düzdür mü? İndi bir dənə təzəsini çəkirəm. Eyni şeyi sağ tərəf üçün də eləyirəm. Bu da olur nə? Gələn nöqtə PNG. Okey. Biri oldu gedən nöqtə PNG, biri oldu gələn nöqtə PNG. İndi nə edirəm? Gəlirəm ilk olaraq bunu düzəltməyə. Bax, gələn nöqtə PNG-ni düzəltməyə. Yazıram. Background. İlk olaraq background color-u buradan götürürəm. Aparıram bunun background image daha doğrusu. Background image, background image. Deməli, hara veririk bu background image-i? Background image-i veririk. Hə, indi çatdı mənə. Nəyi səhv elədiyim, indi çatdı. Bu var, bunlar lazım deyil. Baxaq. Yanlış var. Bunlar var, babu. Bunlar verilib. Bunlar burada verilib. Paddinglər, mərcinlər verilib. Və məsələ nədir? Bu border radius və mərcin burada ehtiyac yoxdur. Buna da ehtiyac yoxdur. İndi anladım mən. Nə deyirəm? Gedənin içərisindəki nə və gələnin içərisindəki nə? İndi onları təyin etməliyik. O backgroundları mən səhv bir yerə vermişəm. Gedənə verməməliyəm. Gedənin içərisindəki, bax, mesaj tekstə verməliyəm. Bax, indi düzələcək indi. Bir dənə fikir ver, bax, emin. Bax, gedənin içərisindəki mesaj tekst. Və bu background gəlir, onun ağ background, daha doğrusu ağ yox, bu background, buradan Ctrl X olunur, gəlir bura, fikir ver, bax, gəldi bura. İndi edirsən nə baş verdi, amma əslində indi göstərəcəm birazdan nə baş verdiyin. Eyni şeyi buradan götürüb, bura atıram və gələnin içərisindəki background, indi görəcəksən nə baş verir, bir dənə fikir ver. Bax, indi. Gələnə bir dənə background verin. Background color, red. Görürsən, bax. Tamam. İndi bax, eyni şey gedən üçün deyək. Bulu. Bir dənə fikir ver. Bax, görürsən, bu özü bir dənə çərçivənin içərisindədir. Görürsən mi? Bu özü bir dənə çərçivənin içərisindədir. Aydındır. Və indi nə edirəm? Gələnin içərisindəki tekstə
Da, gələn budur da, düzdürmü? Ağ olandır da, düzdür? Gələn içərisindəki tekstdə deyirəm, Mergin left otu, on. On, Mergin left 10 demeyək, Mergin left 30 deyək. 30 piksel. Bax, sağ tərəfdən biraz 30 piksel sürüşdürdük, düzdürmü? Eyni şeyi gələnin içərisindəki tekstdə deyirik, amma bu dəfə hardan deyirik? Mergin right. Margin right 30 dedim. Bacıyorsan boşlukları yarattın mı? Bacıyorsan yan taraftan boşlukları yarattın mı 30 pikselli? Görürsen. İndi ne diyeceğim? Gelen elemente, yani gelen mesajlara artık ne vereceğim? Background, image, URL ve URL'ine diyeceğim. Nokta, nokta, slash, imagein içerisindeki gelen. Gelen. İndi heç nə başa düşmədin? Bax, deyim necə qoyuruq. Ya mən sənə deyim. Bax, buradakı çərçivəni qoymaq üçün. Bax, buradakı çərçivəni qoymaq üçün. Hansı? Bax, buradakı çərçivəni qoymaq üçün. Nə edirik? İlk olaraq gəlirəm, bunu bir dənə ümumi bir divin içinə qoyuram. Sonra içəridəkiləri ümumi bir divin içinə qoyuram. Bu sağ tərəfdə, yan tərəfdə div var ya, bax bu divə. Bu divə də sağ tərəfdən bir dənə mərcim verirəm. Aha. Məsafə verirəm və background olaraq da həmən o şəkili yerləşdirirəm. Or, o çıxıntı kimi orada görsənir. Anladın mı? Bax. Bir dənə div qoyuram. Bir dənə də div içərdən qoyuram. Başa düşdün? Bu içərdəki div sənin mesajlarının olduğu hissədir. Bəli. Bax buralar. Sağ tərəfdə boşluq qalıb axı, düzdür mü? Hadi. Həmin o boşluğa da gətirirəm, Aha. bu üç bucaq şəkli yerləşdirirəm. Aydın oldu? Ya şaşır kimi yerleştirme. Təbii ki, bəli də, təbii ki. Şəkil kimi Evet, yerləşdirəcək tamam. də onu. Çünki BF-onla F-dayla alınmadı axı. Ona görə burada zaten bax, sağ tərəfdən Gördüm. deməli nədir? Sağ tərəfdən ona görə mən buna mərcin 30, birinə sağ tərəfdən 30 piksel verdim, birinə sol tərəfdən 30 piksel verdim ki, o Başa məsafə düştüm. yaransın. Bak, bura bak, buna 30 piksel sağdan verdim, buna da soldan verdim, bak 30 piksel, buna da sağdan verdim 30 piksel. Anladın mı? Başa düştün? Böyle. Okey. Tamam. İndi ne ineriyik? Bir Aha. dakika, şekli yanlış koydum. Şəkil gələn deyil, gedəndir. Bu gedənin şəkilidir. Okey, bax, şəkili görürsən, bax, şəkil buradadır. İndi nə deyəcəm? Həmin o şəkilə deyəcəm ki, bunun içərisində deyirəm ki, background, repeat, no repeat, fikir ver. Bax, təkrarlanmanın qarşısını aldım, düzdür mü? Və nə deyirəm? Background size, background size 30 pikselin 30 piksele. 30'un 30'a. Sırf Siyos. Position'ı da sağa doğru vereceğim. De hele ki 30'un 30'a verey. 30 piksel. 30'un 30'a verdi. Tamam. İndi ne deriz? Background position ne deriz? Demeli left, demeli sağa doğru gelmelidir. Yani right. Bak, sağa doğru geldi. Fikir verirsen. Ve ne? Top. yoksa Görürsün bak, yukarıya attık. Gördün mü? Fikir verdin mi abra? Bak, bu hissiye bak. Bak, sağ taraftan getirdi, yerleştirdi onu. İndi ne kaldı? Yukarıdaki o padding'i götürse ya artık. Yani buradan yazarız. Padding top. Padding top ne? Sıfır. Yukarıdan padding'i götürdük. Ve bunun içerisine de margin top sıfır versey. Margin top sıfır versey. Bak, hemen o şekil bu arada. Bu elə qoğalsın. Bunu kontrol Y. Sıfır piksel verək. Ve buna gələk margin top verək. Margin top deməli 10 piksel. 10 piksel. Görürsən bu hissəni? Görürsən mi Emil bu hissəni? Bu hissədə artıq o sıxıntı görsənir. Və bu bulunu silirəm artıq buradan. Fikir ver. Bak, bu bulunu silirəm. Bak, həmən o sıxıntı buradan Beli. görsənir. Gördün mü? Bu
sıxıntını görürsən burada? Səsim gəlir? Alo. Bəli. Bu sıxıntını görürsən mi burada? Bak. Buradakı sıxıntı sadəcə belə deyək de, ölçüləri çox böyük. Gəlir, İndi eşidirəm sizi. Ölçüləri düzəldirik. Onda buradan mərcin, burada da 30 yox, 10 eləyərik də. 18. 18, okey. Okey. 18. Tamam. Görürsən, artıq bu sıxıntını burada yerləşdirdik. Düzdür mü? Görürsən, bu hissiyə bax, Emin. Görürsən mi, bax, bu hissiyəni? Səsim gəlir, Emin. Emin, səsim gəlir mi mənim? Alo. Səsim gəlir mi? Alo. Səsim gəlir. İnternet biraz problemlidir. Eşidirəm mi? Bak. Okey. Səsimizi eşidirəm. Mənim səsim gəlir. Okey. Gəlir sənin səsində. Gördün mü? Bak, sağ tərəfdəki bu çıxıntını düzəltdik. Düzdür? Görürsən, bak, bu sağ tərəfdəki çıxıntını düzəltdik. Necə elədik? Ora bir dənə boşluq verdik. Həmən o boşluqdan deməli gətirib şəkili yerləşdirdik. Bak, görürsən, bak, burada. Aydındır. Və indi bunu bulusun silirik. Tamamilə həmən o boşluq burada yerləşmiş şəkildə qaldı. Hə, orada deyə bilərsən ki, yuxarıdan bəs məsafəsi var onun. Onu necə eləyəcək? Bax, yuxarıdan olan məsafəni silmək üçün, yəni başqa çarə, bax, buradan bax, editə vurub məsafəni silə bilər. O yuxarıdan biraz boşluq var, bax, görürsən? Bax, buradan o məsafəni yuxarıdan silə bilər. Dəqiqə. Deməli, bir dəqiqə, buradan. Bəli. Resize, yox, crop, control S, görək. Tamam, oturdu bura, bak, fikir ver, oturdu bura. İndi bəli, eyni oturdu. Şey. Okay. İndi eyni şeyi digər üçün de eləyərik, lazım olarsa. Bu arada bir dənə bura fikir ver, bak, bu hissiyə bir dənə fikir ver, Emil. Bak, bu hissiyə bak, burada bir damcı, belə deyək də, yan tərəfə burulma var. O burulmanın qarşısını necə alacağım? Deyəcəm ki, gələn mesajların içərisində border right top radiusu olsun 0 piksel. Bax, bunun sağ tərəfdə olan borderin götürdüm. Fikir verdin mi? Sağ tərəfdə olan borderi buradan götürdük. Aydındır. Və tamamilə oturdu yerinə artıq. Bəli. Okey. İndi nə edirik? Aha. Deməli, burada 15 yox. 16 eləyək. Okey, 16 daha yaxşı qalsın. 15 eləyək. 15, tamam. Deməli, margin right 15. İndi eyni şeyi buradakı üçün eləməliyik. Və bunun üçün eləməliyik. Doğrudur mu? Deməli, nə edirik? Gələn mesaja, bu dəfə də gedən mesaja deyəcək də. Deyirik ki, gedən mesajlara background ver. Hardan? Bak, buradan. Gedən mesajlara background ver. Bak, background'ı verdik, görürsən. Və bunun bu dəfə sağ tərəfinə veririk. Deməli, nə deyirik? Gələn, bax, ağ rəngdə, görürsən. Və nə deyirik? Deyirik ki, margin top və padding top 0. Padding topla margin topu da gələndə eləyirik 0. Tamam? Və indi nə deyirik? Right yox, olur nə? Left. Bak, sol tərəfdən verdik. Görürsən mi? Sıxıntını artıq bu dəfə sol tərəfdən verdik. Aydındır. Tamam. Bak, fikir ver bura. Sol tərəfdən yerləşdirdik. İndi buradan 30 piksel vermişdik. Amma bu dəfə neçə piksel verəcək? 15 piksel. 15 piksel. Gəldi, oturdu bura. Görürsən mi? Bura fikir ver, bak. Emil, bir dən bura fikir ver. Görürsən, bak. Burada həmən o rəng gəlib oturub bura. Fikir versən, səsim gəlir mi? Sonra nə edirik? Bunun arxa fon, yuxarıdakı bunun deməli sağdan olan məsafəsin və belə deyək də, yuxarıdan olan məsafəsin götürürük.
sağ və yuxarının olan məsafəsini götürdükdən sonra, yəni o padding, margin topu götürürük, sıfır eləyirik və margin right-ı da 15 eləyirik. Bu 15-i margin right-dan işimiz yoxdur. Margin left-lə də əsas işimiz bizim çünki. Və gəlirik, açırıq buranı. Yenidə bu hissəni. Və burada da yuxarıda olan boşluğu siləcəyik. Edit eləyib siləcəyik ki, tamamilə otursun yerinə. Resize'a vururuq. Bunu buradan gəlirik, kəsirik. Crop, Ctrl S. Görək. Okey. Sonra nə edirik? Bunu silirik. Artıq həmən o çıxıntı gəlib burada düşmüş oldu. Səsim gəlir mi Emin? Alo, eşidirsən məni Emin? Emil, eşidirsən məni? Eşidirəm. Okay. Deməli, nə edirik? Nə nədir? Artıq biz buradakı, daha doğrusu, yazışmalarımızı sağ və solunu düzəltdik. Düzdürmü? Sağdan və soldan olan məsafələrini düzəltdik. Və nə edirik? Gəlirik. Gələn mesaja margin, bax, margin top 10 piksel veririk. Və gedən mesajı da eyni margin top 10 pikseli veririk. Daha doğrusu gedənə verdik, eyni şeyi gələnə də veririk. Bu arada. Margin top 10 piksel. Ha, dev da verdik işte buradadır. Aha, gələnə də verdik. Fisu. Demək olar ki, işimiz bitdi bizim. Sıfır Görək. yazmışsınız. Necə? Sıfır yazmışsınız. Bu paddingdir. Padding sıfır olmalıdır. Paddingle işimiz yoxdur, bax. Mercim top. Yok, mercim top var aşağıda. Mercim Bu top var aşağıda. gələnin Onu hatırladım. içərisindəki tekstindir. Bu sıfır. Başa düşdün mü? Gələn mesajın içərisindəki tekstindir. Aydındır? Yok, ben Tamam onu demirəm. Yok, mı? onu demirəm. Gelen Nədir? mesajın teksti var ha orada. Mercin top. Bunu demirsən? Ha. Bu elə sıfır olmalıdır da. Sıfır verməsə, bax sürüşürək aşağı, görürsən? On Yo, 10 niye olsun ki? 10 zaten 10'du. 10 gelenin özü 10 olmalıdır. Bu ha, 10 olan da düşünmüşüm. gör burada ne baş verir bak. Görürsen 10 pikselli bir boşluk yarandığı için sürüşür aşağıya. Anladın mı? Başa düştün. Ona göre sıfır koyruk biz bunu. Tamam. Okey. Bəli, Belə. Demeli bu da bizim bəli. mesajlaşmamız. Ne sual var mı? Nəsə sual var mı bura qədər? Bunu bir dənə bağlayaq. Yox. Bir dənə bunu bağlayaq. Bunun da heç bir funksiyası yoxdur. Bunu da götürək buradan. Okey. Nə sualın var mı Emin? Ha, bu hissiyə qədər olan mesaj belə Hayır. deyirdi. Deməli evdə nə edirsən Emin? Bunun elə necə qurmuşuqsa, mesajlaşma üçün nə qurmuşuqsa, o mesajlaşma üçün qurduğumuz hissələri sən də özündə belə deyə də bir növ WhatsApp'dır da bu, WhatsApp'ın yazışmasıdır. WhatsApp'ın yazışmasını bir də sən özündə qurursan. Oldu mu? Ən axırda da Tamam, oldu. overflow hide'ını aktiv eləyirsən Nasıl? ki, aktiv eləyirsən, bəli, yəni şey olmasın da, necə deyim? Problem çıxmasın, sürüşən hissələrdə, daşan hissələrdə. Hə, bir də bax, fikir ver. Bunlar biraz sağdan və soldan ayrılıb da bir-birindən. Görürsən mi? Sağdan və soldan bir-birindən ayrılıb. Bunun qarşısına necə keçərsən? Bunun qarşısına keçmək üçün o mesajlaşma var. Babam, 274 mesajlaşma. 300, necə? 274 274-cü sətir idi. Baxaq hələ. 274. Buyur, buraydı. Ay sağ ol. Hə, doğrudur. Burada 100 piksel veribsən. 100% veribsən də. Bu 100%'i 100%'dan işin olmur. Gəlirsən bunun içərisinə deyirsən padding padding left 10 piksel və soldan 10 piksel aralaşdırdıq. Düzdür mü? Və eyni şey Padding padding right 10 piksel padding right. Her tarafdan gelə vabşey 10 piksel verək. Neyə neyirik padding left, padding right yazaq? Padding vabşey 10 piksel. Tamam. Padding tamam.
10 piksel, 10 piksel. Okey. Padding 10 piksel verdik. Deməli hündürlüyü də artıq 230 çıxırıq. Niyə 230 çıxırıq? Deyə bilərsən. Çünki yuxarıdan 10 piksel, aşağıdan 10 piksel artıq artıb da. Anladın mı? Ona görə 230 çıxırıq. Başa düşdün? Gördün mü? Gəldi oturdu yerinə. Bir də bax, bu şəklin yarısı yoxdur. Görürsən? Onun üçün bura nə yazırıq? Kalk. Kalk. 100% çıxılsın neçə? 20 piksel. Niyə 20 piksel çıxırıq? Soldan 10 piksel, sağdan 10 piksel. Anladın? Başa düşdün mü? Bəli. Okey. Və bu da bizim belə deyə də mesajlaşmamız. Gedək mesajların sayını biraz artıraq. Görək nə olur, nə baş verir. Deməli, gələn mesajlar, gedən mesajlar. Oy. Cavabların sayını biraz artıraq. Ctrl L. Tamam. Bağ mesajlarımızın sayı artdıqca da heç bir problem baş vermədən mesajlaşmamız işləyir. Aydın oldu mu? Nə sual var mı? Başa düşmədiyinizsə və yaxud da qaranlıq qalan nəsə var mı? Əsas o bildin sol tərəfdə şəkilləri necə qoyduq, sağ tərəfdə şəkilləri necə qoyduq. Bunu anladın mı? Bəli, bəli. Xıntıları. Şəkil kimi qoyduq, belə bir background kimi qoyduq. Başa düşdün mü? Okey. İndi nəyinə? Gələn səfərə qədər artıq emin. Gələn səfərə qədər buranı bitir. Yəni bunları bitir gələn səfərə qədər. Və nəyinə? Gələn səfər biz artıq CSS-i yekunlaşdıraq. Oldu mu? Gələn, belə deyək də, nəinki gələn səfər, hətta biz CSS-i yığışdırmalı, bitirməliyik nə vaxtda, bilsən necə? Bu həftə, hətta bir dənə də şənbə günü dərs keçərik ki, CSS-i bitirək. Oldu mu? Tamam? Oldu. Belə. Nə sual var mı? Sağ ol. Oldu. Hələlik, sağ ol. Sağ ol. Hələlik, sağ ol.